Salam dostlar, biz bu kursumuzdan itibaren sayt yığmağı öğreneceğiz ve öğreneceğimiz ilk kurs HTML kursudur. Böylelikle HTML kursuna başlayırıq. HTML bütün saytların əsasını, təməlini təşkil edir. HTML dilini öğrenmeye başlamazdan əvvəl giriş videoda ümumi anlayışlar, saytların necə işlədikləri, serverlər, istifadə edəcəyimiz soft vs. məsələlər haqqında qısaca məlumat vermək istərdim. Beləliklə, saytlar necə işləyir? Yəni, bu proses bizim web browserin, yəni web bələdçinin ünvan sətrində hər hansı bir saytın adını daxil etdiyimiz andan, həmin saytın bizim browserimizdə əks olunma anına qədər hansı proseslərin baş verdiyini aydınlaşdıraq. Bunun üçün sxemə müraciət edək. İlk növbədə internet dedikdə biz bir-biri ilə əlaqəli olan kompüterlərin məcmusunu başa düşürük. Bu kompüterlərə serverlər deyilir. Hər bir serverin özünün unikal IP ünvanı vardır. Çünki bu internet dediyimiz hörümçək torunda milyonlarla belə kompüterlər mövcuddur və onların müəyyən olunması üçün IP ünvanlardan istifadə edilir. İnternetdə iki növ serverlər mövcuddur. Birinci növ serverlər məhz bu serverlərdir. Burada saytlar yerləşir. Bəli, məhz yerləşir. Çünki hər bir sayt bir sıra fayllardan ibarətdir. Bu fayllar HTML, CSS, müxtəlif multimedia faylları, video, audio faylları və s. müxtəlif saydan və müxtəlif növdə fayllardan ibarətdir. Əlbəttə, bu fayllar müəyyən həcmə, ölçüyə malik olurlar və həcmindən asılı olaraq müəyyən yer tuturlar. Sizin üçün daha anlaşıqlı olsun deyə, kobud şəkildə desəm, bu cür serverlərin funksiyası bir növ bizim mobil telefonumuz üçün aldığımız yaddaş kartlarının funksiyasına bənzəyir. Bu serverlərdə bir saytdan tutmuş 10 minə, bəlkə də 100 minə qədər sayt saxlanıla bilər. Yəni, bu saytın tutduğu yerdən, həcmindən asılıdır. Hətta elə saytlar vardır ki, onlara bir server çatmır. Onlar bir neçə belə serverlər üzərində saxlanılır. Belə saytların 20 milyon, 30 milyon istifadəçisi olur. Ziyarət sayı çox olur, qeydiyyatçısı çox olur. Və hər qeydiyyatçı özü üçün səhifə yarada bilir və bu səhifədə özü haqqında məlumat yerləşdirir. Şəkillər, video və audio fayllar əlavə edir və nəticədə bu saytlar böyük həcmə malik olurlar. Bu səbəbdən də onları bir serverdə yerləşdirmə mümkün olmur. Yəni, yer çatmır və onlar bir neçə belə serverlərdə yerləşdirir. Digər məsələ isə tək bir səhifəli, yalnız bir fayldan ibarət sadə saytda ola bilər. Bu cür saytlar serverdə 10 min, bəlkə də 100 minə qədər belə sayt yerləşdirmək, səhifə yerləşdirmək mümkündür. Serverlərin ikinci növü isə bütün bu serverlər arasında əlaqəni yaradan, həmçinin internet istifadəçisinin internetlə əlaqəsini yaradan yardımçı serverlərdir. Bunlara DNS serverlər deyilir. Bu serverlərin işi bizim web bələdçinin ünvan sətrindən yazdığımız sayt adını, məsələn, onlinekurs.az saytını yazdığımız andan həmin saytın hansı serverdə, yəni internetdə hansı kompüterdə yerləşdiyini müəyyən edir. Belə ki, bu ad internet üçün heç bir önəm daşımır, orada hər bir şey IP ünvanlar əsasında baş verir. Yəni, burada əlbəttə ki, biz gedəcəyimiz hər hansı bir saytın ünvan sətrində həmin saytın adının yazılması əvəzinə həmin saytın yerləşdiyi IP ünvanını və yazmaq əlbəttə ki, və onu yadda saxlamaq bizim üçün çox çətin olardı. Məhz buna görə də saytlara adlar verilir və istifadəçi bu adı web browserda daxil etdikdən sonra o DNS serverə müraciət edir. DNS server isə bu saytın, bu adda olan saytın hansı internetdə hansı server üzərində olduğunu müəyyənləşdirir. O, bunu müəyyənləşdirdikdən sonra, aydın etdikdən sonra həmin serverə müraciət göndərir. Deyir ki, bəs bilirsən, filan IP ünvanlı internet istifadəçisi onlinekurs.az saytının indeks səhifəsinin fayllarını tələb edir. Zəhmət olmasa həmin faylları yığ və həmin filan IP ünvanlı internet istifadəçisinin kompüterinə yollar. Bu zaman həmin bu saytın yerləşdiyi server saytın baş səhifəsinin, indeks səhifəsinin fayllarını cəmləyir və həmin internet istifadəçisinin kompüterinə yollayır. Bu, əlbəttə ki, hökmən HTML faylı olmalıdır, CSS faylı, şəkillər, videolar və s. bir çox sayda fayllar ola bilər. Əlbəttə ki, bu, baş səhifəyə daxil olan fayllardır. Bütün bu proses internet istifadəçisinin hansısa sayta daxil olmaq üçün göndərdiyi sorğunun və sorğuya aldığı cavabın işləmə mexanizmidir, pərdəarxası məqamlardır. Bu cür saytlar statik saytlardır. Bundan əlavə dinamik saytlar da mövcuddur. Dinamik saytlar bu
HTML və CSS həmçinin digər multimedia fayllarından əlavə HTML-ə daxil edilmiş digər proqramlar da mövcuddur. Bunlara ssenarilər daxildir, bunlara skriptlər də deyilir. Ssenari yaradılmasında istifadə edilən ən populyar dil JavaScript dilidir. Həmçinin dinamik saytlara PHP və verilənlər bazası ilə işi təmin edən MySQL və s. proqramlar da daxildir. Əlbəttə ki, HTML daha öncə dediyimiz kimi bütün saytların təməlini, əsasını təşkil edir. Yəni, HTML-siz sayt mövcud ola bilməz. Yoxdur elə bir şey. İstənilən saytın HTML-i, yəni karkası, fundamenti vardır. Digər əlavə dillər və proqramlar isə sizin saytlarınızda hökmən istifadə edəcəksiniz deyə belə bir qanun yoxdur. Yəni, istifadə edə də bilərsiniz, etməyə də bilərsiniz. İstənilən saytda istifadə ediləsi ən vacib proqram bu, üzr istəyirəm, dil, bu HTML dilidir. O bütün saytlarda vardır, istənilən saytlarda vardır. Digər sadaladığım dil və proqramlar isə ola da bilər, olmaya da bilər. Əlbəttə ki, onların olmağı saytın daha dinamikliyi, daha işləkliyini, həmçinin görünüşünü, istifadəçi üçün rahatlığı təmin edir. Həmçinin bu bilikləri bilmək, bu dil və proqramlar haqqında məlumatı olmaq sizin professionallıq səviyyənizdir. Yəni, nə qədər çox bilsəniz, nə qədər bu proqramların sayı çox olsa və onlar haqqında anlayışınız olsa, bu artıq sizin webmaster kimi professionallığınızdan xəbər verəcəkdir. Əlbəttə, biz bu sadaladığım dil və proqramların hamısını, bütün kursları keçəcəyik ardıcıllıqla və ilkin olaraq da biz HTML-i öyrənəcəyik. HTML-i öyrənəndən sonra artıq siz hər hansı bir saytı yığıb internetə yerləşdirə bilərsiniz. Bu, tam işlək bir sayt olacaq, problemsiz əks olunacaqdır. Lakin siz saytın daha rəngarəng, ahəngini daha dolğun vermək üçün, onun formatlaşdırılması üçün istifadə olunan digər bir dil var. CSS dilindən də istifadə edə bilərsiniz. Əlbəttə, düzdür, HTML-də də siz mətni format eləmək üçün HTML element və atributlarından istifadə edə bilərsiniz. Lakin bu element və atributlar artıq köhnəlmiş sayılır və onların istifadəsi məsləhət görülmür. Onları CSS əvəz edib. CSS-də isə həmçinin həm işləmək asandır, həm uzun-uzadı hər bir səhifə üçün ayrıca formatlaşdırma elementləri yaratmağa ehtiyac yoxdur. Sadəcə olaraq bir stil tərtib edirsiniz və bütün səhifələri həmin stilə yönləndirirsiniz. Həmçinin stillərdə səhifəni formatlaşdırmaq üçün daha çox imkanlar verilib. İndi isə bu saytların bizim browserdə necə əks olunduqları barədə qısaca danışım. Əslində bu saytda gördüyümüz mənzərə sadəcə kodlar vasitəsilə baş verir. Bunu görmək üçün mouse-un sağ düyməsinə basın və açılış menüdə Inspect Element edeyim. Və gördüyünüz kimi sizdə kod açılacaq, kod səhifəsi açılacaq. Məhz bu kodlar vasitəsilə saytımız, səhifəmiz hamısı formatlaşdırılır, yəni sayt yığılır. Gördüyümüz kimi web bələdçinin mərkəzində olan bu şəkili araşdırsaz, bu kodlaşmada belə bir şəkil yoxdur. Yəni, adicə redaktorda da, mətn redaktorlarında çox elə başa düşür ki, bu sayt yığmaq necə ki, mətn redaktorlarında yığılır, həmin cürdə burada yığılır. Yox, əslində bu belədir, bu şəkil serverdə hansısa qovluğun içərisində yerləşir. Kodlaşmada isə sadəcə olaraq həmin şəklin gedəcəyi ünvanı göstəririk. Nəticədə bələdçi həmin ünvan vasitəsilə şəkli əks etdirir. Həmçin kodlaşmada bu şəklin mövqeyi də qeyd edilir. Yəni, şəklin sağdan, soldan, yuxarı və ya aşağıda yerləşdirilməsi də qeyd edilir. Beləliklə, istifadəçinin bələdçidə gördüyü hər bir element, yəni şəkil, video, audio, flash fayllar, hiperistinadlar, cədvəllər, rənglər, ümumiyyətlə, hər bir şey sadəcə kodlarla yazılır. Əlbəttə, ilk dəfə bu cür hərf və simvolları gördükdə adama qorxulu gələ bilər. Lakin burada çətin bir şey yoxdur. Gələn dərslərimizdən biz bu kodlaşmanı praktiki cəhətdən öyrənməyə başladıqda, hər şeyin çox asan olduğunu və məntiqə əsaslandığını görəcəksiniz. Ödənişli sayt dedikdə nə nəzərdə tutulur? Bu saytın internetdə yayımlanması üçün biz hər ay və yaxud hər il pul ödəyirik. Ödənişli saytın internetdə yayımlanması üçün biz pulla nə alırıq? Bu saytımıza daha qısa özümüzə məxsus istəyimizə uyğunlaşan yeganə ad seçirik, pulunu ödəyirik. Buna domen deyirlər. Yəni ki, misal olaraq www.onlinekurs.az bu bizim saytın domeni, yəni adı deməkdir. Bir də bu saytımızı yaratmaq və içərisinə xəbər əlavə etmək üçün hosting, yəni sadə yolla desək, saytımıza yaddaş alırıq. Hosting saytın informasiyasını yerləşdirmək üçün yaddaşdır ki, biz bunu hosting satan şirkətə müraciət edirik ki, o öz serverlərində bizə yer ayırsın, yəni yaddaş versin, biz içərisində sayt açaq və domenimizi də bu hosta yönləndirək.
Hostingin qiyməti təbii ki, yaddaşın az və ya çox olmasından asılıdır. Nə qədər böyük həcmli host alsaq, bir o qədər baha olacaq. Bu o qədər də baha deyil, qiymətlər barədə siz internetdən məlumat əldə edə bilərsiniz. Domen bütün dünyaya açılan internetdə sənin saytının adı deməkdir. Məhz bu ad ilə biz browserlərdən, yəni web bələdçilərdən istifadə edərək bu saytı tapa bilirik və ona baxa bilirik, ona istifadə edə bilirik. Domenlər müxtəlif sonluqlu ola bilər. Bu sonluqlara domen zonaları da deyilir. Bunlar müxtəlif kateqoriyalara bölünür. Com, net, org, biz və s. Bunlar içərisində daha populyar olan ümumi domen zonaları .com ingilis dilindən komersiyal sözünün abbreviaturasıdır. Yəni komersiya məqsədli saytlar əsasən bu domen zonası, bu domen sonluğu ilə yığılır. .edu ingilis dilindən educational sözündən satmasından əmələ gəlmişdir və bu əsasən təhsil sahəsində yaradılan saytların domen sonluğu bu zonadan istifadə edilir. .gov government sözündəndir, yəni hökumət. Bu əsasən dövlət müəssisə və idarələrinin saytları bu domen sonluğundan istifadə edirlər. .mil ingilis dilindən military sözünün qısaltmasıdır və hərbi sahələr əsasən bu domen zonasından istifadə edirlər. .net ingilis dilindən network sözünün abbreviaturasıdır. Şəbəkədə işi təmin edən təşkilatlar əsasən bu sayt sonluğundan, bu domen zonasından istifadə edirlər. .org isə qeyri-komersiya təşkilatları, organization sözündən qısaltmasıdır. Bunlar ümumi sayılan domenlərdir. Bir də ölkə adlarına görə həmin ölkəni təmsil edən domenlər də vardır. Bunlara regional domen zonaları da deyilir. Tutaq ki, .az, bu Azərbaycanın milli domenidir. .ru, Rusiya. .tr, Türkiyə. .us, Amerika Birləşmiş Ştatlarının, .d, Almaniya və s. Hər bir ölkənin özünün domen sonluqları vardır, domen zonası vardır. HTML, Hypertext Markup Language, yəni hipermətin nişanlanma dili. Bu, proqramlaşdırma dili deyil, o mətin sənədlərinin nişanlanması üçün nəzərdə tutulub, yəni mətin formatlaşdırılması üçün. Bir çoxları elə bilir ki, HTML proqram dilidir, əslində bu belə deyildir. Bu, nişan alma dilidir, yəni adından da gördüyünüz kimi Markup Language. Yəni, burada programming language deyil, markup language, nişan alma dilidir. Bunun vasitəsilə heç bir proqram yaradılmır. Sadəcə olaraq, hazır, mövcud proqramın saytı tərtib edən, saytı yığan webmasterin, web browserin özünün proqramına verdiyi göstərişlərdir, əmrlərdir ki, bunu belə eləyərsən, bunu belə göstərərsən, filan şəkil filan yerdə əks olunacaq, filan video filan dəqiqədən sonra işə düşəcək və s. Arxa fon bu rəngdə olacaq, hərflər bu rəngdə olacaq. Yəni, bu artıq hazır proqrama verilən göstərişlərdir. Bu da nişanlanma dili vasitəsilə baş verir. Yəni, bir sözlə, HTML proqramlaşdırma dili deyil. Bu, nişan alma dilidir. Web proqramlaşdırma dedikdə HTML-i də ona daxil edirlər. Digər CSS dili ilə, həmçinin PHP proqramı ilə, MySQL və s. hamısını ümumilikdə yığdıqda bunlara web proqramlaşdırma deyilir. Yəni, çox adam buna görə onun proqram olduğunu qəbul edir. Əslində isə bu belə deyil. Hypertext Markup Language, yəni hipermətin nişan alma dilidir. HTML, browserin oxuya biləcəyi hər hansı sənədi və ya səhifəni yaratmaq üçün xüsusi hipermətin dilidir. HTML, səhifələrdə mətn bloklarının, təsvirlərin yerləşdirilməsində, cədvəllərin qurulmasına, sənədin və sənəddəki mətnin rənglərinin seçilməsinə, multimedia elementlərin əlavə edilməsinə, hiperistinadların və bütün bu elementlərin arasındakı əlaqələrin yaradılmasına imkan verir. HTML-in inkişaf tarixi 1989-cu ildə Oxford Universitetinin tələbəsi Tim Berners-Lee tərəfindən hipermətin sənəd sisteminin çıxarılması təklifi ilə başladı. 1990-cı ildə isə o bunu World Wide Web, yəni Ümumdünya Hörümçək Toru adlandırdı. Nəhayət 1995-ci ildə dilin birinci versiyası HTML 1.0 çıxdı. HTML 3 versiyasında cədvəllər əmələ gəlmişdi. HTML 4.0.1 1999-cu ildə artıq standartlaşdırıldı. Bundan sonra dilin təkmilləşməsi dayandırıldı, çünki faktiki olaraq bundan başqa heç nə etmək olmur. Bundan sonra HTML dilinin davamçısı XHTML, yəni Extensible Hypertext Markup Language, yəni hipermətin nişan qoyma dili genişlənməsi sayılır. Əslində, HTML ilə XHTML oxşardırlar. Fərqləndirici xüsusiyyətləri isə XHTML-in XML-i, yəni Extensible Markup Language, genişlənən işarələnmə dilini dəstəkləməsidir və XHTML-in HTML-ə nisbətən daha ciddi, yəni tələbkar olmasıdır. Bu, HTML-in vahid standart halına salınması üçün hazırlamış bir
Layihə olsa da bu dildə sayt yaratmaq, işləmək çətin olduğu üçün özünü doğrulda bilmədi və hazırda bu dilin, yəni XHTML-in standartlaşdırılması dayandırılmış və HTML5 hazırda ən son nişanlama dili versiyası kimi qəbul olunur. Sir Timothy Berners-Lee həmçinin dünya hörümçək torunu standartlarını müəyyən edən təşkilatın W3C konsorsiumun rəhbəridir. Bu konsorsium internetin texnoloji standartlarını müəyyən edir. Proqram və qurğu istehsalçıları isə bu standartlara əməl edirlər ki, nəticədə internetdən istifadə daha səmərəli, daha uyğun, universal və axsan olsun. Yəni, bu təşkilat elan etdiyi vahid standartlar olmasaydı, o zaman müxtəlif proqram və qurğu istehsal edən şirkətlər, onların isə sayı həddən artıq çoxdur və bu şirkətlərin hər biri istehsal etdikləri proqram və qurğuların fərdi standartlar müəyyən edəcəklərdir. Nəticədə internetdən istifadə səmərəsiz olardı və ümumiyyətlə xaos yaranardı. Web-sayt hazırlayarkən ortaya çıxan əsas problemlərdən biri də müxtəlif brauzerlərdə səhifənin elementlərinin fərqli təsvir olunmasıdır. Bu əsasən ölçü fərqləridir. W3C standartlarına uyğun kodlaşdırmanın aparılması bu problemi sadəcə qismən ortadan qaldırır. Heç bir brauzer W3C standartlarına tam uyğun deyil. Yəni, belə problemin ortaya çıxması brauzer istehsalçılarının uzun illərdir müzakirə edilməsinə baxmayaraq, hələ də eyni standartların tətbiq etməməsidir. İndi isə bizə lazım olacaq softdan danışaq, yəni biz HTML faylı yaradarkən hansı proqramlardan istifadə edəcəyimiz barədə danışaq. Bir çox pullu proqramlar vardır. Bu proqramlar istər əl ilə kodlaşdırma, istərsə də xüsusi sadələşdirilmiş proqramlar vasitəsilə, məsələn Dreamweaver proqramı vasitəsilə yazmaq mümkündür, qeyd etmək mümkündür. Dreamweaver proqramında hansısa kodu əl ilə yazmağa ehtiyac yoxdur. Yəni, siz kodlaşdırmanı bilməsəniz belə bu proqramdan istifadə etmək bacarığınız varsa, istənilən saytı yarada bilərsiniz. Bunun üçün sadəcə olaraq bir misal göstərək. Tutaq ki, bu mətnin qeydi, redaktor hissəsidir. Bu, hər hansı bir mətni qeyd ediriksə, məhz burada qeyd edirik. Tutaq, yazaq burada Salam Dünya. Salam Dünya yazdıqda gördüyünüz kimi bu burada artıq kodlaşdırma baş verir. Biz sadəcə Salam Dünya, bax bu kodlaşmada sadəcə olaraq bunu daxil etdik və heç bir kodlaşma yerdə qalan gördüyünüz kimi bax bu kodlaşmanın heç birini yazmadı. Sadəcə olaraq Salam Dünya qeyd etdik və proqram özü avtomatik bütün kodları verdi bizə. Əlbəttə bu gördüyünüz redakta sahəsində sadəcə olaraq mətni qeyd edirik. Adicə Word redaktorunda, əgər siz Word redaktorunda işləmişsinizsə və onunla işləmə bacarınız varsa, bu sizə daha aydın olacaqdır. Gördüyünüz kimi burada da Microsoft Office-də olduğu kimi ona oxşadılmış funksiyalar vardır və siz artıq tutaq bura bir daha bir mətin yazaq. onlinekurs.az daxil eləyək. Gördüyünüz kimi biz daxil elədik və bu kodun daxilinə içərisinə mətni proqram özü alır. Və həmçinin bu onlinekurs.az-ı qalınlaşdıraq. Qalınlaşdırmaq üçün burada bold düyməsini sıxırıq. Gördüyünüz kimi biz bold düyməsini sıxdıqdan sonra burada bu kodlaşmanı proqram özü verdi. Həmçinin biz bunu çəpəki də eləyə bilərik, italik. Gördüyünüz kimi yenə kodlaşmanı özü, proqram özü verir. Yəni siz heç bir kodlaşma aparmırsınız. Sadəcə olaraq mətni qeyd edirsiniz. Həmçinin onu formatlaşdırırsınız. Məsəl üçün, tutaq indi onlayn kursu biz mərkəzə yerləşdirmək istəyirik. Gördüyünüz kimi, mən mərkəzə gətirmək üçün bu Align Center atributundan istifadə olundu. Əlbəttə, bunların heç birini yazmırsınız. Siz sadəcə olaraq adi redaktorda necə işləyirdinizsə, həmin Dreamweaver-ın redaktor sahəsində də o cür işləyirsiniz. Dreamweaver proqramı özü bütün kodlaşmanı sizin əvəzinizə yerinə yetirəcəkdir. Əlbəttə, bu cür proqramla işləməyiniz sizin professional webmaster olacağınıza heç cür təminat verə bilməz. Yəni, bu cür bahalı proqramın yoxluğunda siz istənilən problemin qarşısında əlacsız qalacaqsınız. Əlbəttə, söhbət professionallıqdan gedirsə, kodlaşma dilini bilməlisindir və yalnız kodlaşdırma dilini bildikdən sonra işinizin asanlaşdırmaq və vaxtınıza qənaət etmək məqsədi ilə bu kimi proqramlardan artıq istifadə edə bilərsiniz. Və sizə ümumiyyətlə bir məsləhət verim. Çoxlarının buraxdığı səhvləri siz də eləməyin. Yəni, kodlaşdırma dilini bilmədən bir çox sayt hazırlayan proqramı öyrənməyə can atmayın. İlk növbədə kodlaşdırmanı öyrənin, onların nə işə yaradıqlarını və necə işlədiklərini, yəni mexanizmini dərk etməsəniz, bu sahədə daim qavramada probleminiz olacaqdır.
Beləliklə, biz bu kursumuzda yalnız kodlaşdırma dilini öyrənəcəyik və yalnız pulsuz proqramlardan istifadə edəcəyik. Bu proqramlar hansılardır? İlk növbədə kodu harada yazacaq? Bu, sizin kompüterin standart proqram paketinə daxil olan text dokumentindən, yəni sağ düyməni basırıq və burada text dokument. Buna bloknot da deyilir, bundan da istifadə edə bilərsiniz. Lakin mən sizə Notepad++ proqramından istifadə etməyinizi məsləhət görürəm. Mən özüm də bu proqramdan istifadə edirəm. Siz bu proqramı artıq öz kompüterinizə yükləyin və quraşdırın. Çünki gələn dərsdən biz artıq kodlaşdırmanı yazmağı öyrənəcək və bu proqram artıq sizin kompüterinizdə olmalıdır. Bu proqramın özəlliyi ondan ibarətdir ki, burada kodların rənglənməsi vardır. Yəni, hər bir element başqa bir rəngdə verilir, onun atributu başqa bir rənglərdə verilir. Mövzu, mətn, əks olunacaq mətn əlbəttə ki, başqa rəngdə, qara rəngdə verilir. Və bu cəhətdən sizin gözünüz artıq kodlaşmalarda, yəni hər hansısa bir elementi, atributu axtarmaqda əziyyət çəkməyəcək, çətinlik çəkməyəcəkdir. Siz artıq rənglər vasitəsilə onlar bir-birindən fərqlənəcəkdir. Yəni, bu proqramın özəlliyi bu kodlarla işləməyi bacarır və burada həmçinin eyni anda bir neçə faylla işləmək də mümkündür. Yəni, gördüyünüz kimi, sadəcə olaraq eyni pəncərədə sadəcə səhifələri dəyişmək mümkündür. Bu cəhətdən də çox rahatdır. Yəni, Notepad++ proqramı çox səmərəlidir. İstifadəsi çox rahatdır, həmçinin tamamilə pulsuzdur. Bu proqramın rəsmi saytına daxil olaraq, oradan tamamilə pulsuz olaraq yükləyib kompüterinizə quraşdıra bilərsiniz. Və gələn dərsinizdən də bunu quraşdırın ki, artıq gələn dərsinizdən biz praktik olaraq kodlaşmanı öyrənəcək və bu proqramdan istifadə edəcək. İstifadə edəcəyimiz digər soft isə bu browserlərdir. Saytımızın başqa browserlərdə necə əks olunduğunu görmək üçün Google Chrome, Mozilla Firefox, Safari, Opera və əməliyyat sisteminizin daxil olan və sizin kompüterinizin əməliyyat sistemində artıq mövcud olan Internet Explorer browserlərindən istifadə edəcək. Düzdür, Internet Explorer az işlənən browser olsa da, hər halda siz sayt yaradarkən ilk öncə fikir verməli olduğunuz ən vacib məqam odur ki, siz təmin eləməlisiniz ki, sizin saytınız hər bir browserdə, hər bir kompüterdə, yəni hər bir istifadəçi tərəfindən istifadə edilsin. Yəni, siz bunu təmin eləməlisiniz. Düzdür, deyə bilərsiniz ki, nəyə görə məhz bu 5 browserin adı çəkilir? Belə baxanda, məndə olan məlumata görə, yəni 100-dən çox browserlər vardır. Lakin biz sadəcə olaraq bu 5 dənədən istifadə edirik. Bəli, mən sadəcə olaraq browserlər içərisində sadəcə olaraq bu 5 dənə browseri kompüterinizə yükləməyinizi istəyirəm. Bunlar artıq kompüterinizdə olsun və bunlarla biz səhifəni yalnız bu 5 browserlə test eləyəcək. Nəyə görə? Çünki yerdə qalan bütün browserlər məhz bu browserlərin mühərrikləri əsasında yığılır. Tutaq ki, ortaq rəqəmlə götürsək 100 dənə browser varsa, bunun 20-si, 25-i, 30-u Google Chrome-un mühərriki əsasında işləyir. 20-si Mozilla-nın, 10-u Safari-nin, 20-si, 25-i Opera-nın və s. Yəni, əsas bu 5 browserdir. Bu 5 browserdə siz saytınızı tam dəqiq əks olunmasını təmin etsəniz, bilin ki, artıq istənilən browserdə sizin səhifəniz tam dəqiq əks olunacaqdır. Beləliklə, giriş dərsimizi burada yekunlaşdıraq. Düşünürəm ki, siz artıq ümumi anlayışlardan xəbərdar oldunuz. Gələcək dərslərimizdə isə artıq praktiki cəhətdən dili öyrənəcək. Və burada sizə dediyim softları kompüterinizə yükləyin, proqramları kompüterinizə yükləyin. Bu Notepad++, həmçinin sadaladığım 5 browser artıq sizin kompüterinizdə olmalıdır. Bu qədər. Gələn dərsdə görüşənə dək, salamat qalın.